Adınız nədir? Yadı. Siz nəyə görə bu gecə saatlar olmağına baxmayaraq bu yolda dayanmısınız? Mən özətim ağır dedim, xəstəyəm, köməkim yoxdur, uşağım xəstədir, iki nəvəm xəstədir, zoqlatıram, qalıram. Küçələrdə qalmışam, nə eləyim, evimi satıb bura, qoyub küçələrdə qaynanam girib. Orsan da evim olub. Üç uşağımla küçələrdə qalmışam, oğlum bir gözü yaxşı görmür. Əskər gedmək uşaqdır, nə dokumentim var, nə üçünə, qalmışam küçələrdə. Köməkim yoxdur, hara gedəm, mənə baxan yoxdur, bala. Özüm xəstəyəm, artıq yatmışam cigərdə. Cigərimdə soğuk. Mən yetim, hara gedim. Üç yetimə baxıram, yoldaşım da rəhmətə gedir. Dura, mən bilmirəm, valla vəziyyətim ağırdır. Xəstəyəm, mən kimək edim. Bəs neçə müddətdir burada dayanırsınız siz? Sən 5-6 artıca, mən ortam belə soğukda. Köməkim yoxdur, valla köməkim yoxdur. Deməli, sosial müdafiə üçün müraciət eləmişsiniz mi harasa ki, sizə sosial müdafiə? Mənə baxmır bura, hara gedimsə mənə baxmır bura. Pensiya da almırsınız, da? Yox, pensiya almam, mənə yaşıma düşmür. 59-danım, 58 yaşım var. Polisiyyəm mənə tutur, aparır, oturanda da aparır, 15 sutkaya soxur, 50 mənə pul istəyirəm. Məndə də yoxdur verim. Ondan bundan borc alam, verəm, özüm qalam, açsız, susuz. İndi o kimdən borc almışım, gəlib mənə tələb et pulunu. Ev pulu verim, mənim harada verim. Xarşəm, mənə kömək edin. Nənə qurban. Bəs dövlətdən nə istəyərdiniz, yəni mühafiq qurumlar? Mənə bir dənə bağaca otaq versirər. Bu yetimlərimi yığım. Küçələrdə qalmışam, cigərimdə sudur. Bir gəlini verib otaq, cigərdə su olanı, uşaqlarına oturub. Mənə hara gedəm, mənə baxan yoxdur, balam. Gəlim qaçqındır. Füzuli rayonu, Cəbrayı rayonu qaçqınıdır. İki uşaqla qalıb. Evim yox, işığım yox. Xalqı evində qalmışam. Nə evim var, nə matrasım var, nə üçünə. Belə bilə qalım küçələrdə. İki nəvəmdir, oğum xəstədir. Ruhi xəstədir. Nervinidir, hə? İşləmir, heç yerə götürmür. Obası oğum gözü çəpdir. Gözü yaxşı görmür. İşləmir. Əskər getməlidir. Olsam hal nə eləyim? Onun gözünə operasiya lazımdır. Pulum yoxdur eləməyə. Vəziyyətim ağırdır. Özümə cigərimdə sudur. Həkimlər pul istəyirəm mənə, cigərimi qurutmaya. Nənə mən eləyim? Hara gedim mən? Bir də qovum yox, heç nəm yox. Yetim uşağım. Yetimxanada böyüyən uşağım. Nə ana görmüşəm, nə ata görmüşəm. Mənim vəziyyətim çox ağırdır. Xahişəm, mən bir də kömək eləyim. Pensiya da almırsınız eşitdiyimə görə? Yox, yaşıma düşmür. Heç kim vermirəm mənə. Uşağım xəstə, nəvəm xəstə, iki nəvəm xəstə. Ürəyi düşürdü iki yerdə. Abusun sudurqasıdır. Oğlum gözü çəpdi, əskər gedən uşaqdır, baxan yoxdur. Mən yetim ana, nə eləmək bilərim, sənə qurban. Bu daş üstünə oturmam, mən ana, ölüm bu daş üstünə. Bəli, boğaza gəlir. İtirək də tutur mənə aparırlar, gəlir mənə aparırlar burada, mən yetim ana gedir. Sən polis gəlir, mənə də qıçımı soxam sənə. Min dər şey deyirə, mən özüm sənə oturam, baxa, baxa, dağımda, var sənə qurban. Mən bir də kömək edir. Evsizsən, küçələrdə qalıram, iki yetimi qalmışam, xərcləyəm mən, xərcləyəm mən, evimi tələb edirəm. Atam evi tələb edir mən üçün. 9-u öldü. Heç istəmirəm, mən bir də kömək istəyirəm sizdən. Sağ qurban.